Salam hörmətli izləyicilər, yenə də sizlərlə baş başayam. Bir təbiət, bir mən, bir də ki siz. Çox müthiş, möhtəşəm görüntülərdir dağlarımızdan, Kəfşənimizdən. Bundan əvvəlki canlı bağlantımız o taydan idi. O bağlantıdan 2-3 saat keçəndən sonra artıq heyvan da biraz toxduyub, bəziləri yeyib, doyub, yatıb. Bəziləri yenə də göyotdan doymurlar. Səhər-səhər hava lap yaxşı idi. İndi havada biraz külək var, dağların başı da buludlaşdı. Yaz havasıdır deyib dədə-babalarımız. Hər cür ola bilər, səhər bir başqa, gün olsa bir. Akşam bir. Görünən yer Navışdı. Navışın kuzeyinə gedəcək Ramil Səfərov sabahın xeyr. Keçib dərən o tayında kuzeyin güneylərində biraz otaracaq. Kürsulu dərədə günorta qoyunlar su içəcək, indi bütün dərələrdən su gəlir, su problemi yoxdur. İyuni olaylarında su biraz qısa olur bu dərələrdə, onda gərək kürsulu dərələri aparasan. Heyvan sakitdir, 2-3 saatdan sonra tam sakitləyəcək. Bu ara Moskvadan salamlar yazırlar, salam olsun. Azərbaycandan kənar bütün yurttaşlarımıza, Türk millətinə, Azərbaycan xalqına. İki üç saat keçəndən sonra bir çay qoyub içəcək. Ayhan da bu gün məndən qoyuna gəlir, başın girəlir qoyunun kənarlarında. Mal heyvan saxlamağın xeyir varmı soruşurlar, əlbəttə ki. Kətdə yaşayırsan, sən mal-heyvan saxlamalısan. Saxlamırsan, onda köşk et şəhərə. Kətdə yaşayırsansa, əkin də əkməlisən, ot da biçməlisən, az da olsa mal-heyvan saxlamalısın. Təhdüy saxlamayanlar var. Onlar da elə süt deyib alırlar. Göbələk soruşurlar dağlarda. Hələ vaxtı deyil. Çimən göbələyə çıxıb bəzi yerlərdə dağ göbələyə də təhdük. Buralarda göbələk olmur bu görünən yerlərdə. Göbələk laf zirvələrə yaxın yerlərdə olur. Təhdük də olsa o zirvədən o tərəfdə bir iki dəfə görmüşəm dağ göbələri. Səfərov Rafael gözəl yurdun gözəl insanına salam olsun. Əleyküm salam. Qarşıda da möhtəşəm zirvələr var. Aləmşah yurdunun zirvəsi oradan da video çəkmişəm. O biri zirvədən də bütün yüksəkliklər məndən sorulur. Biraz külək əsməyə başladı. Bugün havanı çox təriflədi ki, yaxşı olacaq. Vallah billah, Türkiyənin daşını atıb gələcəm mal-heyvanda məşğul olmağa. Əlbəttə ki, mal-heyvanda pul var. Özün üçün saxlayasan 200-300 dənə. İldə 20-30 minlə qazaş götürmək olar. Biz kətçi, hərəmiz 5 unu saxlayırıq, ondan ancaq süd ehtiyacımızı, pendir ehtiyacımızı görürük. Hərdən də bir ikisini satırıq. Azdan yəni ki, o qədər də xeyir götürmək mümkün deyil. Çox olmalıdır ki,
50-sini 100-ün satanda bir 100-200-ü de qalsın. Heyvanlar o tərəfə gedir. Ayhanın xəbəri yox. Hələ birinci dəfədir, bilmir nə etmək lazımdır. Qaytarmasa gedib yayılacaqlar, oyamacaq. Biraz çətinlik belə dedi. Ayhan! Ayhan! Geç qabağın qaytar onları. Fikri evdə qalıb, qaçmaq istəyir Ayhanın. Uşaq vaxtında biz deyəydik. Çöldə zaman keçmirdi. Otururdum 100-ə qədər say, sonra təkrar say, nə vaxt zaman gəlib keçirdi. Daha bilmirdik ki, zaman 30-40 il birdən keçirdi, heç xəbərimiz olmayacaq. Keçərmi burada qoyun otarırdım, yenə erkən yaz idi. Aşağıda bir yalquzaq sürüyə durmaq istəyirdi. YouTube-da videom da var, canavar həyəcanlandırır. 100 mindən çox baxışı var. Qorxdum ki, keçini canavar tutar, buradan kəndə də uzaq. Yaralı keçini necə apara bilərəm? Qışqır bağırla yalquzağı uzaqlaşdırdım. Videolar çox uzun uzağa çəkməyəcəm, qısa-qısa olsun. Keçib Nağış deyilən o ərazidə onun kənarında, həndəvərində heyvanları otarıb, orada bir çay içib video təqdim eləyəcəm. Faizə oradan videolar təqdim eləmişdim, ayı armudları dağıtmışdı, baxım görüm ayı oyanıb gəlibmi ora, yoxsa hələ də yatır. Bu təpə həm də çox yelhan yerdi, naxırı ötürəndə həmişə ayda otlayıb gəlib bu yalda yatırdılar ki, yelhan yerdə milçək çox da incitmir malları. Burada sizinlə sağollaşıram. Sağollaşıram. Çox uzun çəkməyəcək bir ayrılıq. Yəqin ki, mən də darıxıb 1-2 saatdan sonra yenidən açacağım kameramı. Canlı videomuz davam edəcək. Biraz da yavaş-yavaş kameramı gəzdirin, bu təbiətin gözəlliklərindən zövq alın, quşların, kəkliklərin səsindən, uzaqdan çay şırıltısı, sağında dərənin şırıltısı, bir tərəfdən küləyin vıyıltısı. Demək olar ki, təbiətlə tam baş-başayam, burada artıq olan mənim danışmağımdır. Samaradan salamlar, salam olsun Samaryada. Saşır hələ çıxmayıbdı. May ayının birindən sonra buralarda saşır olacaq. Bir ay davam eləyəcək saşır sezonu. Bu yamaçlarda çox enli, gözəl, yumuşaq saşırlar olur. Bax, görünən yerdən 18 kilogram yığmışam. 13 balon. Onu da gərək vaxtın tutasın. Bir daha sizinlə sağollaşıram. Onlar da artıq sakit deyiblər. Aparaq sulandıraq, Ayhanla bir çay içək, çay süfrəsini sizə təqdim edəyərəm.